Tanınmış meyxanaçı Elnur Valehin ölümündən əvvəl son görüntülər yayılıb. Sənətçinin son videosu məclislərdən birində lent alınıb. İyulun 5-də saat 04:55 radələrində Lənkəran şəhər sakini 37 yaşlı Elnur Əsgərov dəqiqləşdirilməmiş koma, hemorrakik insult diaqnozu ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Bu barədə UXAZ-ın sorğusuna cavab olaraq təbibdən məlumat verilib. Bildirilib ki, xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib, instrumental müayinələr aparılıb, xəstənin vəziyyətinə uyğun olaraq reanimasiya şöbəsinə yerləşdirilib. 9-7 ay 2024-cü il tarixində gecə saatlarında yaxınlarının təkidi ilə Elnur Əsgərov Bakı şəhərində yerləşən özəl klinikalardan birinin təcili tibbi yardım avtomobili ilə təxliyə olunarkən yolda vəfat edib. Qeyd edək ki, Elnur Əsgərov 16 il müddətində şəkərli diabet, xroniki böyrək çatışmazlığından əziyyət çəkib, dializ müalicəsi alıb.